ساقی تشنه لب شاه شهیدان عباس، مظهر بندگی خالق منان عباس، بحر غیرت شه رحمت یم ایمان عباس، حیدر مثلی اولان یار ضعیفان عباس، آل هاشم گمری چهره درخشان عباس، قپوون ساقی دیگم سسلنرم جان عباس، بار یکم دار و ندارم سنه قربان. Çaş. Gözüm istə. Gözüm istə. Gecə saat 1-dir. Hər kəs sizdə bunu bir də deyən, bir də nəfət uzatdan deyən, ya bəlkəs. Salqiyə teşnələbə, şəhə şəhindən Abbas, məzhər bəndəqiyə, qalıqə mənnən Abbas, bəhr qeyyət şəhə rəhmət, yəmə iman Abbas, heydərin misli olan, yarı zəifan Abbas, alı haşim gəməri, çehrəti rəqşan Abbas, qapılın sağqiliyəm, qapılın sağqiliyəm, səslənərəm can Abbas, var yoxum dar o nədarım sənə qurban. Hak azaldan bizi uşşaq nübüvvət yaradır. Hamdülillah ki imamət bizə izzət yaradır. Məktəbə qeyrət-i Abbas salavat yaradır. Allah Abbas ağamı kuh-i şücaət yaradır. Yəni öz qeyrətinə məzhər qeydət yaradıb, andıla məhşərə Abbas-ı qiyamət yaradı. Ağa, qanlı gözünlə bir dəfə bu mədisə baxasan. Yusifin canı fəda, Yusifin canı fəda, Yusifin canı fəda, ol nəgəh zibaya, bu cavanlar ola qurban, o susuz sən qavya, and ola dəşdi bəla o içdə qopan bəlvaya, qəsəm olsun o uzun qol yəni bir həmtaya, o biyabanda salan məhşər ilə qovqaya, bu cəhan şahları nökərdi bizim Mavlaya. Əgər istəyirsən bir də deyəm, deyərəm. Amma şərti budur. Bir dənə ucadan deyirəm, ya Zəhra! Ya Zəhra! Ya Zəhra! Qahən oxuyarıq ki, məsələn, bitükün... Acı, qahən oxuyarıq ki, bitükün dünyaya vermərik. Amma da burada bitük demək. Acib bir söz deyil. O biyabanda salan, məhşər ilə qolqavya. And ola, dəşdi bəlan, içdə qopan bəlqavya. Bu cəhan şahları, nökərdi bizim... Mavlaya vermərik pərçəmini bir saçağın dünyaya. Ya qolların verdi o yolda Şəh-i Xuban Abbas, qolların verdi o yolda Şəh-i Xuban Abbas. Bəh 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 bəh, bura baxı. Səs düşüb məzdəyə
mən ölüm, mən ölüm, qafiyəsin bir sözdə dinməyin o bir kəlməyə görə. Səz düşüb məzdəyi geçibdə qaçın, dağız gəlir. Ömrüzün şişəsini sındıra əlmaz gəlir. Gülşəni heydəri kərrara qalı, yaz gəlir. Qəlbi dərgamısı dolu deynət o, ehsas gəlir. Sovrəti həmzə gələn, cəhfərən ve qiyas gəlir. Ruhsat alsa kəsədək nəsləzi, həssas gəlir. İbn-i Sədin evini yıxmağa, sənə qurban olum. Sənə qurban olum. Sənə qurban olum. Hələ? Hələ Hacı Ağa. Hələ şəbə aşura idi. Nə üçün gəldi? Gəldi bunu deməyə. Dedi ki, şahım bu yaman gündə qəvi ləşkəriyəm mən. Öz qardaşımın arxasıyam. Yavəriyəm mən. Gəlmişəm bunu deyəm. Yəsrübdə yanan bir qapının nökəriyəm mən. Hər təxtəsi min təxt-i Süleyman əvəz olmaz.